Azərbaycan himnini qısaltmağa ehtiyac var? Xeyr, elə necə var, elə qalsa yaxşıdır. Məsələn, bir millət vəkili bildirir ki, çox uzundur yəni. Necə düşünürsünüz, onun fikirlərini haqq qazandırırsınız? Xeyr, biz necə görmüşük, elə də davam eləsə daha yaxşı olar. Məncə yox. Niyə? Belə-belə uzun olsa yaxşıdır. O millət vəkilinin fikirlərində yəqin məlumatınız vardır. Allah, hamının da öz fikri var. Belə deyək. Yəni, qısaltmağın mənası olmaz məncə. Himni mi? Bəli. Yox, qısaltmağa ehtiyac yoxdur. Qoy naborot biraz da şenləndirsinlər Abacaoğlu. Allah haqqı, qəşəng kimi himi var. Allah cavanlarımızın canını sağ eləsin. Xeyr. Niyə? Çünki Azərbaycan himni vaxtı ilə hansısa tərəfdən qurulubsa, ona ehtiyac yoxdur hesablamaq. Yox. Niyə? Çünki Azərbaycan himni orada nə varsa təsvir olunub da, yəni ruhumuza o cür hopub. Yəni, məncə toxunulmaz qalmalıdır. Yaxşı sualdır. Sonuncu bu söhbətlərə görə də, mən bilən yox. Niyə? Yox. Düşünürəm, orada o deputat onu yaxşı təhlil elədi. Popoloçkam Rus demişkən qoydu. Ona görə orada gözəl sözlər dedi. Heç mən o haqda fikirləşməmişdim ki, bu ardıcılıq nə idi. Akaz da bu haqda fikirləşən və bunu düşünənlər var. Onların zəhmətini birdən-birə bir dənə adama görə yerə vurmaq, bu boyda insanların fikirlərini nə bilim, əzbərlədiyisi yox, mənə görə yox. Məncə yox, yoxdur da. Himni qısaltmaq olmazaq da, bu him yazılıbsa, belə ki, qayda qanunudur da, yəni qısaltmağa ehtiyac yoxdur da, o yer yoxdur beləncəsində. Xeyr, himnin sözləri də yerindədir, musiqisi də yerindədir. Hələ onu elə adamlar, Üzeyir Hacıbəyov, Əhməd Cavad kimi adam, onu dəyişməyinə dəyməsin. Xeyr. Niyə? Niyə qısaldıq ki? Ya millət vəkilinin təklifində yəqin xəbəriniz var. Yox, xəbərim yoxdur. Himnimiz, gözəl himnimiz olursa, onu niyə qısaldıq? Ya uzunluğu problem yaratmır ki? Yox, yox, bir problem yaratmır. O himni gör kimlər yazıbdır, ona əl dəymək olmaz. O başqa şeyi qısaldır belə, amma himni yox. Yox, elə qəşəng deyil ki. Ya uzunluğu sizə problem yaratmır ki himnimizin? Yox. Yox, məncə yoxdur. Yəni ki, bir himnidir də. Onu kim deyibsə, yəni ki, onlar özləri özlərini yormamaq üçün deyirlər yəqin ki. Yox, xeyr. Belə yaxşıdır da, niyə qısalsın ki? Yəni uzunluğu problem yaratmır ki sizin? Yox, heç bir problem yaratmır. O uzağı 3-4 dəqiqə vaxt aparırdı, məsələn onu söyləməkdir. Onu da daha qısaltdım, nə oldu?